Bu, 19-cu əsrə aid Şərqi Asiyanın xəritəsidir və burada Qərbi Avropa güclərinin dominantlığını görə bilərsiniz. Burada isə İngiliz Şərqi Hindistan şirkəti var. Burada fransızlar əvvəlcə Narıncı ərazidə, Cənub Şərqi Vietnamda güclənəcəklər. Lakin nəticədə onlar bir gün Vietnam, Laos və Kamboçaya çevrilərək bütün bu ölkəni ələ keçirəcəklər. İndoneziyada isə Hollandlar, İspanlar və Filippinlilər vardı. Lakin bu videoda Avropanın və İngilislərin Çin bazarlarını Britaniya ticarətini açmaq cəhdindən danışacağıq. Çin o dövrdə Tizin sülaləsinin nəzarəti altında idi. Bu dövrdən çox əvvəl Çin məhsullarına, xüsusən də Çin cinsinə və ipəyinə Avropada xeyli tələbat var idi. Lakin Çində isə Avropa məhsullarına çox tələbat yox idi və buna görə də ticarət balansı problemi yaranmışdı. Bu məhsullar Çindən Avropaya ixrac ediləcək və nəticədə Çinə gümüş bulaqlı olacaqdı. Bu səbəbdən İngilislər və digər güclər çıxış yolu axtarmağa başladılar və sonda Hindistanda yetişən və asılılıq yaradan tiryaki tapdılar. Tiryak Çin xalqı üçün asılılıq yarada bilər və bəlkə də ticari tarazlığı eniləşdirə bilərdi. Çin hökumətində Tizin sülaləsi tiryakin ölkəyə girişi ilə maraqlanmırdı və bu onların ölkəsi üçün dağıdıcı oldu. Çünki bu asılılıq yaradan narkotik idi. Nəticədə isə 1839-cu ildə İngilislərlə Çinlilər arasında birinci tiryak müharibəsi baş verdi. Bu, ikinci Çuempi döyüşünün şəklidir. Siz Britaniyanın Nemesis gəmisini görürsünüz. Əslində bu gəmi İngiliz Şərqi Hindistan şirkətinə məxsusdur və bu gəmi Çin gəmilərini məhv edərək güc nümayiş etdi. Nəticədə isə 1-ci Tiryak müharibəsində qalib gələrək Tizin sülaləsindən bir çox şey qazandılar. Beləcə Çinlilər 5 limanı ticarətə açdı və Hong Kong adasını İngilislərə verdi. İngilislər nəzarəti 20-ci əsrin sonuna qədər əllərində saxladılar. Çinlilər isə məhv etdikləri Tiryak üçün müharibə xərcləri olaraq İngilislərə xərac verməli oldu. Lakin İngilislər bununla dayanmaq istəmədi və 1856-cı ildə 2-ci Tiryak müharibəsi baş verdi. Bu müddət ərzində Tiryak ölkəyə daxil olurdu və Tiryak artıq legallaşdırılmışdı. Bu da əhalinin sosial quruluşuna çox pis təsir edirdi. Həmin vaxtda Çində bir iç savaş da başladı. Bu, Tizin sülaləsini devirməyi öz taliyyə kimi görən və Xristiyan təriqəti tərəfindən başladılan Taypin üsyanı idi. Bu üsyan ən qanlı iç döyüşlərindən biridir. 20 milyondan çox insanın ölümü ilə bitmişdi və tarixçilər Tizinlilərin fransızlara, sonra da ingilislərə güzəştə getdiyini deyir. Həmçinin Çini sarsıdan Tiryak bu uzun və qanlı vətəndaş döyüşünə böyük töhfə verdi. Tiryak müharibələri Yaponlar tərəfindən sənayeləşmə və imperiyaya çevrilmənin səbəbi olaraq deyilir ki, Avropalılar Tizin dövründəki kimi yenidən açılmasın. Ancaq bunu qiymətləndirmək üçün Avropada bir sıra müharibələr oldu. William Gladstone 1-ci Tiryak müharibəsi başlayarkən Britaniyada gənc bir millət vəkili idi və 19-cu əsrin sonuna gəldikdə isə o, Britaniyanın baş naziri oldu. Lakin Tiryak müharibəsi başlayarkən parlamentdə çox vacib bir çıxış etdi. Şübhəsiz ki, əgər Bengaldan Tiryak ixracını dayandırsaq, sonra Lintin anbarını dağıdıb, Malvada onun becərilməsini nəzarətə alıb, mənəvi zərbə vurmasaq, böyük zərər görəcəyik. Bu işdə böyük ədalət prinsipləri var. Mən inanıram ki, Tiryak müharibələrinin aqressiv tərəfdarı olan Xarici İşlər Naziri Çinlilərə qarşı müharibə etmək niyyətinin səbəbini açıqlamaq üçün buraya çağırılacaq. Bizə xəbərdarlıq edildi ki, Tiryak ticarətindən əl çəkək. Razılaşmadığımızı gördükdə isə inadkarlığımıza görə bizi öz sahillərindən qovmağa qərar verdilər. Tiryak asılıq yaradırdı və William Gladstone'un bacısı Tiryakdan asılı olmuşdu. O, daha sonra dedi, mən bu müharibənin nə qədər davam edəcəyini danışmaq hüququna malik deyiləm. Ancaq bunu deyə bilərəm ki, bu ölkəni davamlı rüsva edəcək hesablanmış bir müharibəni bilmirəm və oxumamışam. Bir neçə gün sonra o yazdı, mən Çinə qarşı etdiyimiz təqsirə görə İngiltərəyə Allahın edəcəyi hökmlərdən qorxuram.